Göygöl rayonunun girişində yol nəqliyyat hadisəsi baş verib. Rayonun Dozlar kənd sakini 38 yaşlı Samir Aliyev idarə etdiyi VAZ-2105 markalı avtomobillə hərəkətdə olarkən rayon sakini 27 yaşlı Ələkbər Həsanovun sürücüsü olduğu VAZ-2106 ilə toqquşub. Qəza zamanı 015-in qadın sərnişini xəsarət alıb. Yaralıya ilkin tibbi yardım göstərilib. Qəza hər iki avtomobil dönmə əməliyyatı yerinə yetirərkən baş verib. Faktla bağlı araşdırma aparılır. Döndüyüm halda, yolun solunu tutup döndüğüm halda arkadan gelen VAZ-2106 markalı maşın sol tarafımdan vurdum öz yolumda. Kardeş sağından gedirdim, ben sola pavrotik yandırdım. Dönmek isteyen de kardeş kavamları riski çekti. Ben de saklayamadım, deydi.